Demək salamlayıram hər kəsi, bütün inkubator həvəskarlarını. Yenə inkubatorumuzu yığmışıq. İnkubatorumuz, deməli, dünən bir dənəsini yola salmışdıq, 252 yumurtalıq. Demək, bunun çəkilişini eləmişdim ki, həmin vaxtı boş qutusu orada var, yığılacaqdı. Bax, bu gün də bunu yığmışıq. Bu gün tezdən başlamışıq, bu gün bitirmişik. Bir gün. Yəni saatla hesablasan hardasa 8-9 saata bax hazırdır inkubator. İnkubator 252 tutumlu inkubatordur. Tam avtomatik rejimdə işləyir. Mexaniki heç nə yoxdur. Tam avtomatik rejimdə işləyir hər bir şey. Deməli inkubatorumuz inşallah Ağcabədiyə gedəcəkdir. Ağcabədiyə yola salacağıq Allahın köməkliyi ilə. Yəqin ki, sabah da bir üç gündə yola salaraq gedər inkubatorumuzu. Gördüyünüz kimi hədiyyələrimizdir. 2 ədəd su qabıdır, yem qabıdır, kanistridir, krantıdır, şlanqıdır. 2 ədəd də qaz latoğu hədiyyə vermiş üstündə. Yəni həm qaz, həm induşka rahat şəkildə vura bilər. Hədiyyə vermiş inkubatorumuz gördüyünüz kimi tam zavodskoy latoklardır. Tam orijinal detallarla yığılıb. Mexaniki heç nə yoxdur. Hər bir şey avtomatikdir. Hər bir şey. Əlaqə nömrələrimiz də buradadır. Əlaqə nömrələrimizi götürün. Bu da 252 tutumlu inkubatordur. İnkubator universaldır. Universal sözünü Azərbaycanda ilk olaraq mən işlətmişəm. Oğrular da hop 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 oğurlayırlar universal. Ha, bu çatmır ki, universal mən sadəcə ortalığa bir söz atmışam. Hamı universal işlədir. Baş yoxdur ki, universal da universal nə deməkdir heç bilmirlər. Allah and olsun. Birinci sinifin uşağına desən ki, universal nədir? Deyəcək də o cavab verəcək də başa düşürsən. Universal bilim bizim inkubatorlara istənilən yumurtanı istənilən vaxt latokları dəyişməklə vura bilərsən rahat şəkildə. İndi sözdən söz oğurlayırlar, o da çıxır universal. İndi burada desək qılman inkubatorlar hamı çıxıb deyəcək bizdə qılman inkubatorlar yığılır belədir, belədir. Hə, belə şey nə bilim, gülməlidir Allah. Nəysə. Bax, belə gözəl inkubatorlar bizdədir, yalnız bizdə. Dözümlü, keyfiyyətli. Bu xarab olan deyil. Başa düşdünüz? Bax özünü vurur amma. Gör qoy yansın, xarab olsun. Bu ən keyfiyyətli mallar bizdədir. Camaat pülüyə-pülüyə alır, geydirmə malı, pülüyə-pülüyə alır, qoy bura ki, sən Allah, lic bir müştəriyə verənə qədər də verim, sonra nə olur olsun fırladacam da. Qardaş, bizdə elə şey yoxdur. Qoy xarab olsun. Aha, xarab olsun da. Hə qardaş, bizim mallarımız tam orijinal mallardır, hamısına da atvikatıq. Bütün bizim inkubatorumuzun işləməyini atvikat. Yenə də göstərirəm. Əlaqə nömrəmizi əlaqə saxlayın. Allah hər kəsin malına bərəkət versin. Sağ olun. Bu da bizim gözəl inkubatorumuz Adil Ustanın qızıl əllərin yığdığı inkubatorlar. Kimə lazımdırsa əlaqə saxlayın. Sağ olun.